bütün belə deyək də vəzifələrdə öz mövqelərini bərpa eləyirlər. Ağsaqqallar da oturub orada Ramiz Mehdiyev, hərbi ağsaqqallar da oturub Nəcməddin Sadıqov. Göy oradan tam təmizlənmişikmi biz? Yəni Marcaq, Ramiz Mehdiyev hal-hazırda bizimlə telefon danışığında xəttdədir. Ramiz mənim xoş gördük sizi. Sevinç Dilman qızı narahat edir sizi TV Musavatdan. Ramiz müəllim. Ramiz bəy. Dərhal.